Qarabağ yenidən qonaqlarını qarşıladı. Bu dəfə Azərbaycanda akreditə olunmuş diplomatik korpus və xarici təşkilatların nümayəndələrindən ibarət 100 nəfərədək heyəti. Məqsəd isə işğaldan azad edilmiş ərazilərimizdə mövcud vəziyyətlə onları yerindəcə tanış etmək. Eləcə də ermənilərin 30 il ərzində törətdikləri vandalizm aktlarını, Azərbaycan xalqının maddi və mənəvi irsinin talan və məhv edilməsi siyasətini nümayiş etdirmək idi. Məncə buna nail olduq. Çünki diplomatlar Qarabağdan bol təəssüratla ayrıldılar. Bunu onların müsahibələrindən də aydın görmək mümkündür. Səfirlərin müsahibələrini təqdim edəcəyik, amma öncə səfər proqramı haqqında danışmaq istəyirəm. Füzulidən başlayan səfər Şuşa şəhəri ilə davam etdi. Füzuli təsadüfi seçilməmişdi, çünki Qarabağda infrastruktur layihələrinin böyük əksəriyyəti məhz bu şəhərdə həyata keçirilir. Diplomatlar Füzuli Beynəlxalq Havalimanı və Füzuli Elektrik Yarımstansiyası ilə tanış oldular. Qısa müddət ərzində infrastruktur layihələrinin belə yüksək sürətlə həyata keçirilməsi hər kəsdə böyük heyranlıq doğurdu. Səfir və diplomatik korpus nümayəndələrinə məlumat verildi ki, Füzuli şəhərində havalimanının tikintisi üzrə artıq işlərin böyük əksəriyyəti görülüb və sentyabrın 5-də orada ilk sınaq uçuşlarının həyata keçirilməsi nəzərdə tutulur. Türk və İtalyan şirkətləri tərəfindən yapılıyor olması son dərəcə önəmli, bizim açımızdan önəmli. Və ilk deneme uçuşlarının da Eylül ilk haftasında yapılacak olması da kıymetli. Sayın Cumhurbaşkanı'nın, Cenab-ı Prezident'in çok yakından takip ettiğini biliyoruz havaalanını. Ve inşallah ilk inen uçakta Türk uçağı olmasını da arzu ediyoruz. İlk dəfədir ki, Azərbaycanın azad etdiyi ərazilərdə oluram. Burada bərpa işləri gözlənilənlərdən də sürətli gedir. Açığı belə az zamanda bu qədər quruculuq işlərinin görülə biləcəyini gözləmirdim. Biz Cənubi Koreya olaraq bərpa proseslərini və Cənubi Qafqazda sülhü dəstəkləyirik. Elektrik şəbəkələrinin və elektrik ötürücü xətlərinin quraşdırılması, Füzuli yarımstansiyasından Şuşa şəhərinə elektrik enerjisinin çatdırılması, yol nəqliyyat infrastrukturunun qurulması, ələxsus da çətin relyef şəraitində zəfər yolunun və digər paralel yolların çəkilməsi qonaqlarda təəccüb yaratdı. Diplomatlar Azərbaycanın mədəniyyət paytaxtı olan Şuşa şəhərinə tələsirdilər. Bildiyiniz kimi Çin ilə Azərbaycan arasında həm iqtisadi, həm də siyasi sahədə əlaqələr mövcuddur. Xüsusən də hər iki ölkə prezidentlərinin rəhbərliyi altında son dövrlərdə əldə edilmiş nailiyyətlər bu əlaqələri daha da gücləndirib. Azərbaycanın işğaldan azad olunmuş ərazilərinə investisiya qoyulması istiqamətində də bir çox şirkətlər cəlb edilməkdədir. Düşünürəm ki, bizim əməkdaşlığımızın böyük perspektivləri var. Biz ümid edirik ki, Cənubi Qafqazda insanlar sülh və əminamalı şəraitində yaşayacaq. Mənim üçün Şuşa və Füzuliyə səfər etmək xoş oldu. Bilirəm ki, Şuşa Azərbaycanın mədəniyyət şəhəridir və bu şəhərə səfər etməyi çoxdan arzulayırdım. Çin səfirinin arzusu Çin oldu və diplomatların Şuşa şəhərinə səfəri başladı. Yol boyu onlar Füzuli şəhərinin qalıqlarını görüb təəccüblərini gizlətmədilər. Diplomatik korpus nümayəndələrində belə bir fikir formalaşdı ki, ermənilər işğal altında saxladıqları Azərbaycan ərazilərini sistematik şəkildə dağıdıb məhv ediblər. Həm də bu yerlərdə mülki ermənilər yaşamırdılar. Amma eyni mənzərənin Şuşa şəhərində də olması heyrət doğurmaya bilməzdi. Çünki orada ermənilər yaşayıblar və yaşaya-yaşaya şəhəri çoxsaylı dağıntılara məruz qoyublar. Onun maddi-mədəni irsinə ciddi ziyan vurublar. Diplomatik heyət də daxil olmaqla heç kim Ermənistanın bu vandalizm əməllərini törətməkdə məqsədinin nədən ibarət olmasına bir mənalı cavab tapa bilmirdi. Əslində cavab sadədir. Ermənilər Şuşa daxil olmaqla digər işğal etdikləri ərazilərə yad olub. Ona görə də müvəqqəti işğal dövründə yalnız talanla məşğul olublar. Buradakı dağıntıları görmək hər kəs üçün ağrılıdır. Xüsusilə də İtaliya kimi tarixi irsə malik bir ölkənin vətəndaşı olaraq mənim üçün. Ancaq tezliklə buralar bərpa olunacaq. Əhali yenidən bu şəhərə köçəcək. İtaliya şirkətləri bu işdə Azərbaycana dəstəkdilər. Bizim çoxlu sayda şirkətimiz Azərbaycanla əməkdaşlığa hazırdır. Diplomatik korpusun nümayəndələri öncə Şuşa qalası ilə tanış olublar. Azərbaycan prezidentinin köməkçisi Hikmət Hacıyev və prezidentin Şuşaya təyin etdiyi xüsusi nümayəndə Aydın Kərimov şəhər qala divarlarının tarixi arxitekturası barədə diplomatlara məlumat verib. Şuşanın Azərbaycanın tarixi şəhəri və mədəni paytaxt olduğunu bildirib.
Daha sonra diplomatlara Xan qızı Xurşid Banu Natəvanın inşa etdirdiyi bulaq barədə məlumat verilib. Saatlı məscidində olan diplomatik korpusun nümayəndələri ermənilərin işğal zamanı məsciddə törətdiyi dağıntılarla tanış olublar. Onlara tarixi dini abidə barədə danışılıb. Şuşada olan diplomatlar fürsətdən istifadə edib burada bişən qala çörəyinin də dadına baxıblar. Çörək sexinə baş çəkən qonaqlar Şuşada bişən çörəyin dadının bir başqa olduğunu deyiblər. Daha sonra diplomatlar aşağı Gövhər Ağa məscidində olublar. İşğal zamanı dini abidənin erməni vandallığına məruz qalması diplomatları məyus edib. Qeyd edək ki, ermənilər məscidə, məscidin minarələrinə ciddi ziyan vurublar. I'm very happy to visit this beautiful historic city. Bu gözəl, tarixi Şuşa şəhərini ziyaret etdiyim üçün çox xoşbəxtəm. Şəhər Azərbaycanın mədəniyyət paytaxtıdır. Burada Azərbaycanın çoxsaylı mədəniyyət xadimləri yetişib. Misal olaraq, bülbülü göstərmək olar. Onlar Azərbaycan mədəniyyətinə töhfələr verib, onu inkişaf etdiriblər. Bu gözəl şəhərin, binaların son 10 illər ərzində necə baxımsız, təmirsiz qaldığını görmək insanı məyus edir. Lakin ümid edirəm ki, bu Şuşa üçün yeni başlanğıcıdır. Azərbaycan hökuməti tərəfindən şəhərin bərpası, infrastrukturun qurulması, tarixi binaların təmiri prosesinin necə qızğın, dinamik icra edildiyini görmək də bizi sevindirdi. Ümid, arzu və Allaha dua edirəm ki, bu şəhər, onun əhalisi, Azərbaycan xalqı daim sülh içində yaşasın. Heç bir müharibə, münaqişə görməsin, inkişaf etsin, rifah içində yaşasın. Şuşa şəhərinə səfər çərçivəsində yuxarı Gövhər Ağa məscidində də olan Azərbaycandakı diplomatik korpusun nümayəndələrinə dini abidə barədə məlumat verilib. Bildirilib ki, 30 illik işğal dövründə erməni vandallığının qurbanı olan məsciddə artıq təmir bərpa işlərinə başlanılıb. Türkiyə, Pakistan, Qətər, Liviya və digər müsəlman ölkələrindən olan diplomatlar yuxarı Gövhər Ağa məscidində namaz qılıb dua ediblər. Liviyanın Azərbaycandakı müvəqqəti işlər vəkili Əşrəf Adəm yuxarı Gövhər Ağa məscidinə müqəddəs Qurani Kərim hədiyə edib. Diplomatlar Şuşanın mərkəzi meydanında Azərbaycan mədəniyyətinin tanınmış simaları, Natəvan, Bülbül və Üzeyir Hacıbəylinin güllələnmiş heykəllərini də ziyarət ediblər. Onlara məlumat verilib ki, işğal illərində ermənilər həmin heykəlləri Ermənistana apararaq əritmək istəyiblər. Lakin Heydər Əliyevin təşəbbüsü ilə həmin heykəllər Ermənistandan alınaraq Azərbaycana gətirilib və Bakıda İncəsənət Muzeyinin həyətində saxlanılıb. Şuşa işğaldan azad olunduqdan sonra heykəllər öz əvvəlki yerlərinə qaytarılıb. Şuşada olmaq mənim üçün fəxr və bir üstünlükdür. 2019-cu ilin sonunda Azərbaycana gələndə düşünməzdim ki, bugün mən Şuşada ola bilərəm. İsrail hər zaman Azərbaycanın yanında olub və onun ərazi bütövlüyünü dəstəkləyib. Artıq bu ərazi bütövlüyü bərpa olunub. Bugün bu tarixi şəhərdə olmaqdan çox məmnunam. Israel has always stood by Azerbaijan. Əcnəbi diplomatlar Pənahəli xanın sarayının qalıqlarına da baş çəkiblər. Qonaqlar bir daha erməni vəhşiliyinin izlərinin şahidi olublar. Daha sonra Mehmandarovların malikanə kompleksinə gələn qonaqlara prezidentin Şuşada xüsusi nümayəndəsi Aydın Kərimov məlumat verib. O bildirib ki, müharibə dövründə burada ciddi ziyan dəyib, dağıntılar törədilib. Hazırda kompleks bərpa olunur. Şuşada bərpa olunan daha bir məkan isə Qazançı kilsəsidir. Bura baş çəkən diplomatlara kilsənin tarixi barədə məlumat verilib. Aydın Kərimov bildirib ki, kilsənin inşası 1887-ci ildə başa çatıb. 19-cu əsrin ortalarında Rusiya İmperiyasının ilk qərarlarından biri də Qarabağ ərazisinə ermənilərin köçürülməsi olub. Məlumat verilib ki, ermənilər işğal zamanı kilsənin xarici və daxili arxitektura quruluşunda dəyişiklik edərək erməniləşdirməyə cəhd ediblər. Prezidentin köməkçisi Hikmət Hacıyev hazırda kilsədə təmir bərpa işlərinin aparıldığını, məqsədin kilsənin işğaldan əvvəlki vəziyyətinə qaytarılması və dindarların xidmətinə verilməsi olduğunu bildirib. Qonaqlar kilsə ilə tanış olub, baxış keçiriblər. Əvvəla, Azərbaycanın bu tarixi, mədəniyyət şəhəri Şuşada olmaqdan çox məmnunum. Şuşaya müxtəlif səfirliklərdən çox sayda səfirin gəldiyini görürük. Çox gözəl səfərdir.
Burada olduğumuz için çok hoşbaxtık. Eyni zamanda Şuşada gedən bərpa işleri de bizi sevindirir. Bərpa prosesi başa çatdıqdan sonra Şuşa əhalisinin evlərinə qayıtmasını arzu edirəm. Qətər istənilən tərəfdaşlığı, xüsusilə bərpa işlerinde tərəfdaşlığı yüksək təqdir edir. Və nəhayət diplomatlar Cıdır düzündədilər. Deyirlər Qarabağı Şuşasız, Şuşanı isə Cıdır düzüsüz təsəvvür etmək mümkün deyil. İcazkar təbiəti, ətrafında olan dağlar və sıldırım qayalar insanı buranın cənnətin bir parçası olduğuna inandırır. Cəsur Azərbaycan əskərləri kəndirlərlə, bəzən isə dırnaqları ilə məhz bu qayaları aşaraq Şuşanı düşmən tapdağından xilas ediblər. Qayalara həkk olunan müharibənin izlərini də görmək mümkündür. Qeyd edək ki, diplomatların Qarabağ səfəri Prezident İlham Əliyevin tapşırığına əsasən xarici diplomatik korpusun nümayəndələrinin işğaldan azad edilmiş ərazilərə tanışlıq səfərlərinin təşkili çərçivəsində baş tutub. İyulun 9-10-da Azərbaycanda akredite olunmuş diplomatik korpusun və beynəlxalq təşkilatların ümumilikdə 100-dən çox nümayəndəsi Füzuli və Şuşa şəhərlərində olublar. Səfərdə Türkiyə, Pakistan, İtaliya, Avstriya, İsveç, Polşa, İsrail, Çin, Yaponiya, Malayziya, Cənubi Koreya, Belarus, Ukrayna, Braziliya, Meksika, Səudiyyə Ərəbistanı, Qətər, Əlcəzair və digər ölkələrin səfirləri, həmçinin BMT-nin Qaçqınlar üzrə Ali Komissarlığının, Ümumdünya Səhiyyə Təşkilatının nümayəndələri də iştirak ediblər. Əcnəbi diplomatların işğal dövründə ermənilərin talançılıq siyasəti və işğaldan azad olunmuş ərazi Azərbaycanın həyata keçirdiyi bərpa quruculuq prosesi ilə tanış olmaq imkanı yaranıb.